Onun imkanı olsa, pulu olsa, ondan sonra palı, paltarı, çöreği olsa neyinə lazım bir geçsin günün altında, tarlada geçsin, bostan əksin, nə bilim, çiyələk əksin. Elə oturan evdə xanımlığını eləyər də. Elgiz, məntiq nə eləyir? 15 manat gündə evə pul gətirir də yazıb. Köməlik də eləyirlər. Yəni bizim kimi qadınlar da köməlik də eləyirlər. Atası da rəhmədə gedib, anası da rəhmədə gedib, bir dəqiqə deyən. Yazıq deyil. Və siz, güya ki, başqa gəlin gətirəcəksiniz, o sizə yaxşı olacaq. Vallax yox. O, dayanan filminə yaqın ki, baxmışsınız da. Allah haqqı, Allah sizə elə cəzalandırar ki, onun bir dənə telinə özünüzü qurban verərsiniz ki, necə gözəl gəlin idi, mən onun qədrini bilməmişəm. Nə bilirsən, həyat necədə? Kim gəlib sənin uşaqlarına sahib çıxacaq? Təzə gələn gəlin, sənin o yazıq nəvələr və günlərdən yaxşı baxacaq, güya. Yox, təbii ki. Yox, təbii ki.